teşekkür ederim Cənab Prezident. Çok hürmetli Mehriban Hanım. Siz de yeni yaradılmış tədrisler, xidmət kompleksi de sağ olun. Sakinlerin müraciətleri araştırılır. Uşaqların ve mektedilerin təhsil alabileceği mektep ve mektebe kadar təhsil müəssislərinin olmadığı müəyyən edilir. Beləliklə 2020-21-ci illərdə burada tədris və xidmət kompleksi inşa olunur. Kompleks ərazisindəki 292 saylı tam orta məktəbin binası 1400 şagird yerliyidir. Dörd mərtəbəli məktəb binası müasir təhsil standartlarına cavab verən bütün lazımi vasitələrlə təchiz olunur. Yeni məktəb binalarının, tədris korpuslarının inşası şagird sıxlığını aradan qaldırmaqla yanaşı, onların daha keyfiyyətli təhsil almasına şərait yaradır. Kompleksin ərazisində tibb və poç məntəqələri, stadion və idman sahələri yaradılır. Eləcə də istirahət parkı salınır. ...192 yerli körpələr evi uşaq bağçasında qrup otaqları, idman və aksalları, yaradçılıq otağı və digər zəruri infrastruktur yaradılıb. Həyətyanı ərazidə isə oyun və idman meydançası da qurulub. Elm və təhsil Heydər Əliyev Fondunun ictimai fəaliyyətinin əsas prioritetləri sırasında. Uğurla icra olunan layihələrdən biri Yeniləşən Azərbaycana Yeni Məktəb proqramıdır. 2005-ci ildən həyata keçirilən layihənin əsas məqsədi təhsil sahəsində mövcud olan problemlərin həllinə kömək etmək, ölkə miqyasında müasir standartlara cavab verən təhsil kompleksləri yaratmaq, tədrisin səviyyəsinə bilavasitə təsir edən məsələləri aradan qaldırmaqdır. Binə qəsəbəsində yeni inşa edilən tədris və xidmət kompleksi kimi layihələrin icrası ilə Heydər Əliyev Fondu Prezident İlham Əliyevin konseptual təhsil strategiyasının həyata keçirilməsinə əsaslı töhfə verir.